Hüquq istər şəxslərin, istərsə də bütövlükdə cəmiyyətin həyatında ciddi rol oynayan mühüm anlayışlardan, məsələlərdən biridir. Həm fərdlərin, həm cəmiyyətin, həm də dövlətlərin həyatında təsir edici, əhəmiyyətli mövqeyə malik hüquq mövzusu dəfələrlə kinonun da əsas mövzularından biri kimi ortaya qoyulub. Buna görə də indi etdiyimiz kimi ara-sıra hüquq mövzusuna toxunan filmlər barədə danışmaq qərarına gəlmişik. Bəhs edəcəyimiz film haqda yazılmış yazılardan birində müəllif Al Pacino'nun aktyorluq dühasını nəzərdə tutaraq yazmışdı. İblis bu filmə baxıb Al Pacino'nu görsə, deyərdi ki, özüm çəkilsəydim, heç bu qədər yaxşı oynaya bilməzdim. Ərəb dilində vakalə fiili güvənmək, təmin etmək mənasına gəlir. Vəkil sözü də bu fildən törəyib. Mənası təmsil etmək, həvalə etmək deməkdir. Barəsində söz açdığımız İblisin vəkili filmi də tam ikinci mənaya uyğun gəlir. İblisi təmsil etmək. Rejissor Taylor Hackford'un, yazıcı Andrew Neiderman'ın 1990-cı ildə Işıq Üzü Görən İblisin Vəkili romanı əsasında çəkdiyi, baş rollarında Keanu Reeves'in, Al Pacino'nun və Charlize Theron'un oynadığı İblisin Vəkili filmi 1997-ci ildə ekranlara çıxıb. Film bir məhkəmə prosesi səhnəsi ilə başlayır. Məhkəmədə seksual xarakterli zorakılığa məruz qalan azyaşlı bir qızcığaz ifadə verir. Zorakılığı törətməkdə ittiham olunan məktəb müəllimi isə təbii olaraq müttəhim kürsüsündə əyləşib. Keanu Reeves'in canlandırdığı Kevin Lomax obrazı ittiham olunan müəllimin vəkili qismində çıxış edir. Qızcığazın danışıqları zamanı Kevin hüquqlarını təmsil etdiyi şəxsə diqqətlə baxarkən onun davranışlarından bu müəllimə böhtan atılmadığını, səsləndirilən ittihamın tamamilə doğru olduğunu başa düşür. Müvəkkilindən iyrənməyə başlayır. Narahatlıq hiss edir, özünü məhkəmədəki ümumi rahatlıq otağındakı əl-üzyana çatdırır. Əl-üzünü yumağa başlayan Kevin Lomax başını qaldırıb güzgüdə diqqətlə özünə baxır. Həmin an müvəkkilinin hüquqlarını müdafiəsindən imtina etməyə hazırdır. Elə bu an tanış jurnalist İçəri girir. Onun dediyi sözlər Kevini bu qərarından daşınmağa sövq edir. Vəkilin həmin epizodda güzgüyə baxdığı səhnəni diqqətlə yadda saxlamağınızı xahiş edirəm. Çünki bu kadr filmin əsas kadrlarından biridir. Filmin ilk səhnəsi elə təəssürat yaradır ki, hansısa vəkilin həyatında baş vermiş qalmaqallı, maraqlı bir hadisəni izləyəcək. Məsələn, o məhkəmədə qalib gələcək, sonra qızcığazın qohumları tərəfindən təhdid alacaq, daha sonra başqa bir müvəkkili üçün hüquq sistemi məhkəmə ilə gərgin bir mübarizəyə başlayacaq. İlk baxışda bu və bunu oxşar təəssürat yaradan filmə Kevin Lomax'ın gözü ilə baxsaq, bəli, vəkilin gözü ilə baxsaq, tamamilə başqa hadisələrə şahid olacaq. Həm də axı filmə Kevinin gözü ilə baxmaqdan başqa da bir seçimimiz yoxdur. Buna özünüz də şahidlik edəcəksiniz. Məhkəmə prosesindən sonra həyat yoldaşı və dostları ilə vaxt keçirən Kevinə inana bilmədiyi gözlənilməz təklif gəlir. Onu New York'da yerləşən nüfuzlu bir hüquq firmasında yüksək vəzifələrdən birinə dəvət edirlər. Floridada yaşayan vəkil Lomax təklifi qəbul edir və xanımı ilə köçmək qərarına gəlir. Bunu anasına da deyir, amma anası Kevinin getməsini istəmir, könülsüz razılaşır. İştirak etdiyi çoxsaylı məhkəmə proseslərinin heç birində uduzmayan vəkil iş təklifini qəbul edir, xanımı Mary Ann ilə New York'a köçür. Beləcə, ailənin həyatında gözlənilməz, qorxulu günlər, hadisələr başlayır. Əvvəlcə hər şey, necə deyərlər, yağ kimi gedir. Kevin ona vəd olunmuş vəzifəni tutur, hədsiz yüksək məvaciblə təmin olunur, New York'un ən gözəl binalarından birində bahalı və geniş bir mənzilə yiyələnir. Lakin, kariyerasında uğur qazanmaq üçün hətta günahkar insanları belə müdafiə edib onların qanuni cəzalanmasına imkan verməyən vəkil Kevin. Kevin Lomax. Lomax uğurlar qazanmağa hərisdir və bu amal uğrunda alışıb yanır. Amma xəbərsizdir ki, içindəki bu od, bu yanğı onun özünün cəhənnəm odudur və ətrafını bürməkdədir. Filmin bir epizodunda günaha açılan qapı böyükdür, geniş və cəlb edicidir deyilir.
Xudbin, özünü həddindən artıq bəyənən Kevini bu günah uçurumuna itələyənlərdən biri də xanımı Mary Andı. Bunu onların böyük mənzilində baş verən söhbəti zamanı görəcəyik. Kevin nə qədər xudbəsən, grandios illuziyalara qapılan insan olsa da, Mary-yə Floridaya, sakit həyatlarına qayıtmağı təklif edir. Amma Marian razılaşmır. Hörmətli izləyicilərimiz, dostlarım, bir müddət əvvəl fəaliyyətə başlayan kanalımızda ötən müddət ərzində Azad Sözün, Alternativ Fikrin müdafiəçisi və daşıyıcısı kimi müxtəlif proqramlar hazırlayıb təqdim etmişik. Arzularımız böyük, planlarımız zəngin, yolumuz çətin və uzundur. Bu yolda bizi indiyə kimi tək qoymadığınız üçün sizə minnətdarlığımızı çatdırmaq istəyirəm. Davam etdiyimiz yolda bundan sonra da bizə dəstək olmaq üçün kanalımıza abunə ola, videolarımızı bəyənə, rəy yaza, həmçinin maddi dəstək üçün aşağıda qeyd etdiyimiz hesaba köçürmə edə bilərsiniz. Biz sizə arxalanır və inanırıq. Lakin film davam etdikcə, Marian bu malikanədən, dəbdəbədən sıxılmağa, keçmiş günlərinin xiffətini çəkməyə başlayır. Kevin isə əksinə, öz istəklərinin, ambisiyalarının əsirinə çevrilib, hərisləşir, azğınlaşmağa başlayır. Bu, onu mənəvi intihara aparan yolun başlanğıcıdır. Sonda Kevinin iblislə görüşə getdiyi səhnə var. O xəstəxanadan küçəyə çıxır və budur, küçə bomboşdur, səssiz və insansızdır. Əvvəl bu mənzərə rahatlıq yaradır, sonra cansıxıcı olmağa başlayır. Sanki xarabazarlığa baxırsan. Rejissor bu səhnə ilə bizə Kevin Lomaxın gəldiyi son nöqtəni göstərir. O daha təkdir, ətrafında heç kim, heç bir doğması yoxdur. Nə anası, nə də sevimli həyat yoldaşı qalıb. İçində olduğu cəmiyyət, insanlar da yoxa çıxıb. Kevin insansızdır. Daxili aləmi də bu küçə kimi boşalıb və bozlaşıb. Küçə məhz Kevinin ruhunun qəlbinin simvoludur. O həm cismən, həm ruhən təkdənhadır. Yalnız və yalnız iblislə görüşmək şansı var. Bu da məntiqi sonluq. Bu film hüquq, məhkəmə mövzusunu əhatə eləsə də, həm də ailə, cəmiyyət, etik dilemmalar, insan münasibətləri və insanın daxili dünyası haqda dini simvolları qabardan, dini mətnlərə işarə edən ekran hadisəsidir. İblisin dilindən təkəbbür şübhəsiz ən sevdiyim günahdır deyilən İblisin Vəkili filmində hüquq bürosunun yüksək səlahiyyətli şəxslərindən olan Eddie Barzun obrazının qaçış səhnəsi mənə görə ən ibrətamiz səhnələrdən biridir. Həmin epizodda qaçış idman məqsədi daşısa da, rejissor bunu yaxşı mənalandıra bilib. Bu qaçış səhnəsi tamahı, nəfsi ucbatından gündən-günə azğınlaşan, var dövlət, sərvət, vəzifə arxasınca dayanmadan qaçan, qaçdıqca yırtıcıya çevrilən insanın təsviridir. Dayanmadan, nəfəs dərmədən qaçan Eddie-nin gözünə kabuslar görünür. Qorxsa da dayanmaq istəmir, yenə qaçır. Kabuslar daha tez-tez görünür, amma o, nəfəsi qaralsa da qaçmağa davam edir. Eddie-nin kabus görsə də dayanmaması ilə rejissor əla bir bənzətmə edir. Tamahkir adamlar nəfsləri ucbatında nə qədər çətin vəziyyətə düşsələr də, təhlükə ilə üzləşsələr də, ibrət alıb durmaq, dayanmaq əvəzinə, əməllərinə davam edirlər. Sonda isə Eddie kimi nəfsin qurbanı olurlar. Üstəlik, urvatsız şəkildə. İblisin vəkili yuxarıda saydığım mövzuları özündə ehtiva etməklə yanaşı, mənə görə azadlıq haqqında filmdir. Bəli, məhz azadlıq haqqında. Biz bunu Al Pacino'nun xarikuladə aktyorluq nümayiş etdirdiyi final səhnəsində görə bilirik. İnsan azadlığı, iradəsi, insanın yaxşını və ya pisi özünün seçməsindən danışan film bizə həm də bunu demiş olur. Pislik etdiyin, cinayəti əl atdığın üçün istənilən qədər başqasını ittiham edə, digərlərini günahlandıra bilərsən. Ancaq əsas günahkar özünsən. Məsuliyyət sənin üzərindədir. Təkəbbürlü insan bu mənasız lovğalığı ucubatından əlində olan, sahib olduğu hər şeyi, üstəlik ətrafındakı, çevrəsindəki bütün insanları itirə bilər. İtirir də.
amma təkəbbürünü itirmir ki, itirmir. Çünki ruhunu xarakter olmaqdan çıxıb artıq xəstəliyə çevrilmiş amansızlığa təslim edib. Bu verilişimizdə şeytanın, zalimin yanında dayanan, zülmü, cinayəti müdafiə edən adamlardan bəhs edən bir film haqqında danışdıq. Ölkəmizdə və dünyada haqqı, ədaləti qoruyan, pozulmuş insan haqlarının bərpası üçün mübarizə aparan vəkillərə, hüquq müdafiəçilərinə hörmətlə.